Salam hörmətli tamaşaçılar, bugün sizə qonağımız Yeganə xanımı təqdim edəcəm. Yeganə xanım bizə müraciət edərkən belində ağrılar və ayağında şiddətli ağrılardan əziyyət çəkirdi. Müalicə zamanı biz ona 10 günlük akupunktura, osteopatiya və reabilitasiya tətbiq etdik və uğurlu nəticə əldə etdik. İstərdim ki, nəticə haqqında öz fikirlərini Yeganə xanım bizimlə bölüşsün. Salam, mənim adım Yeganə, 55 yaşım var. 5-6 il olar ki, mən ayaqlarımda, bel hissəmdə ağrılarım var idi. Dəhşətli dərəcədə, yəni heç axsayaraq gəzirdim. İlk gündən Elfan xanımın yanına gəldim. Mənə müayinə etdi, diaqnozu qoydu və 10 gün müalicəyə başladıq. Demək olar ki, ağrılarım tam aradan qalxıb, normal həyata qayıtmışam. Sonsuz təşəkkürüm onun komandasını arzulayıram. Sizə də tövsiyə edirəm ki, Elfan xanımın yanına gələsiniz.